Bugün rəşadətli Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində əldə etdiyi möhtəşəm zəfərin il dönümüdür. Bu zəfərin millətimiz üçün əhəmiyyətini, habelə Azərbaycan qarşısında açdığı yeni imkanları politoloq Əli Hacızadədən şərh etməsini xahiş etdik. Bugün 8 noyabr Azərbaycan xalqı, dünya Azərbaycanlıları Azərbaycanın bu 44 günlük vətən müharibəsində qələbəsini qeyd edir. Bu müharibə Azərbaycana, bir tek Azərbaycanın ərazi bütövlüyünün bərpasını deyil, həm də Azərbaycana yeni bir status qazandırmış oldu. Qalib dövlət statusu qazandırmış oldu. Bizim adımızın üstündən, bizim üzərimizdən məğlub xalq, məğlub dövlət belə deyə, statusunu götürmüş oldu. Biz bugünə uzun müddət hazırlaşırdıq. Bugün asanlıqla gəlmədi. Qurbanlar verildi, vaxt sərf olundu, maliyyə sərf olundu, əskərlərimizin, iqidlərimizin canı bahasına, qanı bahasına bu qələbə əldə olundu. Əlbəttə ki, burada diplomatik sahədə də fəaliyyət göstərən insanlar var, informasiya sahəsində də fəaliyyət göstərən insanlar var, iqtisadi sahədə fəaliyyət göstərən insanlar var, geopolitik sahədə fəaliyyət göstərən insanlar var. Fəaliyyəti haqda hələ danışmağın tez və nisbətən yersiz olan insanlar, qurumlar, təşkilatlar var və s. Bütün bu qələbə bunların hamısının əməyinin nəticəsində mümkün olub. Və təbii ki, cənab prezidentin, Ali Başkomandanın qurduğu bu uğurlu strategiyanın və dönmədən, qorxmadan bu neçə illər ərzində yer etdiyi bu strategiyanın bir nəticəsidir. Yəni, hər bir böyük planı həyata keçirmək üçün planlı şəkildə hərəkət etmək lazımdır və əsas odur ki, bu məqsəddən dönməyəsən. Başqa ölkələr də var, oxşar problemlərlə qarşılaşmış. Orada 3 il bir siyasət yerlir, 2 il başqa siyasət və son nəticədə onlar məsələləri həll edə bilmirlər. Azərbaycan məsələni həll etdi. Niyə? Azərbaycan hədəfi görürdü və hədəfə doğru gedirdi. İndi bugün 8 noyabr 2021-ci ildə biz qələbəmizin il dönümünü qeyd edirik. Amma biz əsla və əsla eyforiyaya düşməməliyik. İmkanlarımızı nə çox şişirməməliyik, nə də kiçiltməməliyik, düzgün qiymətləndirməliyik. Müharibə bitdi, amma mübarizəmiz bitməyib, mübarizəmiz davam edir. İşğaldan azad olunmuş ərazilərin bərpası, Rusiya sülh məramlarının müvəqqəti olaraq fəaliyyət göstərdiyi ərazilərin Azərbaycanın digər əraziləri ilə inteqrasiya olunması, sərhədlərin demarkasiyası və delimitasiyası, təzminat məsələləri və digər məsələlər. Yəni, bunlar Qarabağa dair, Qarabağ ətrafında olan məsələlərdir. Amma bu qələbə Azərbaycana imkan verdi ki, Azərbaycan bundan öncə olduğu kimi bütün diqqətini, bütün güclərini, imkanlarını bir tək Qarabağ istiqamətində fokuslandırmasın, sağına, soluna da baxsın. Azərbaycan bu qələbə vasitəsilə tamamilə yeni bir səviyyəyə çıxmaq imkanı qazandı və regional gücdən, regional oyunçudan, regiondan kənar oyunçuya çevrilmək şansı qazandı. Xüsusən dünyada gedən prosesləri nəzərə alsaq. Biz çox danışmışıq bu haqda, yazmışıq, danışmışıq və s. ki, İkinci Dünya Müharibəsinin nəticələrinə əsasən qurulmuş dünya düzəni öz aktuallığını itirməkdədir. Bunu bizdən savayı, yəni Qərbdə, digər ölkələrdə bir çox mütəxəssislər, bir çox ekspertlər deyir və bu dünənin bir fikri deyil. Lakin pandemiya bu prosesləri sürətləndirdi. Bundan öncə bəlkə bu proseslər daha latent gedirdisə, pandemiya bu prosesləri çox sürətli şəkildə aparmağa başladı. Və dağılan və hələ yeni qurulmamış dünya düzəni içərisində Azərbaycan kimi və həmçində Türkiyə kimi ölkələr tamamilə yeni bir şanslar əldə edir və təbii bu yeni şanslar həm də yeni risklər gətirir özündə və yeni dünyada, qurulacaq yeni dünyada, çünki bu labüddür ki, əgər bir dünya düzəni dağılırsa, onun yerinə bir başqası gəlir. Bu, yəni, tarixən belə olub, bundan sonra da belə olacaq. Və Azərbaycan, qoşulmama təşkilatının, məsələn, sədri olan Azərbaycan, qoşulmama təşkilatının tarixində nadir hallardandır ki, hər hansısa bir ölkə
və sizə deyim, o qədər də böyük bir miqyasa malik olmayan bir ölkə, məsələn, İndoneziya kimi, şans qazanır ki, onun sədrliyi müddəti bütün bu digər də üzvlərin də rəyi nəzərə almaqla uzadılır. Bu, Azərbaycanın artan və yenilənən nüfuzunun və imkanlarının bir göstəricisidir. Yəni, niyə Bangladeş yox, məsəl Azərbaycan? Bu, təsadüfi bir seçim deyil. Ona görə bizim qarşımızda hələ bir çox hədəflər durur və millət olaraq, xalq olaraq, Ali Baş Komandanla birlikdə biz bu hədəflərə doğru getməliyik və gedirik də. Bu hədəflər bizə tamamilə yeni, tamamilə başqa bir səviyyədə olan bir Azərbaycanı qismət edəcək. Bugün isə mən bir daha sizin, bizim, hamımızın, bütün dünya Azərbaycanlarının qələbəsini təbrik edirəm. Şəhid olmuş insanlarımıza, əskərlərimizə, zabitlərimizə Allah rəhmət eləsin deyirəm.